Erməni mənfurlarının ərazilərimizdə quraşdırdığı minalar can almağa davam edir. Biqaz son xəbər aza istinadən xəbər verir ki, bütün müharibəni döyüşüb, sağ salamat başa vurub. Ermənilərin bastırdığı minaya düşərək şəhid olan Nicatın cəmi 18 yaşı var idi. Ailəsi bugün əsker yoldaşlarının onu ziyaret etmesi ilə təskinlik tapdığını bildirib. Allah rəhmət eləsin.